Koronavirus epidemiyasının Azərbaycanda da yayılması səbəbindən ölkədə xüsusi rejimli karantin vəziyyəti elan olunub. Bu səbəbdən də avtomobillərin yollarda hərəkəti qismən məhdudlaşdırılıb. Daxili İşlər Nazirliyi və Nazirlər Kabineti yanında operativ qərargah insanlara ehtiyac olmadığı təqdirdə küçələrə çıxmamalarını tövsiyə edirlər. Bəs görəsən gecə Bakı küçələrində vəziyyət necədir? Ətraflı reportajımızda. Bakı küçələri gecə saatlarında demək olar ki, boşdur. Aptek, market və yalnız çatdırılma xidməti olan restoranlar istisna bütün obyektlər bağlanıb. Hər şoforda maksimum 3-4 maşına rast gəlmək olur. Reportajı hazırlayarkən tez-tez təcil tibbi yardım maşınlarına da rast gəldik. Taksilər isə həmişə kimi öz fəaliyyətindədir. Bakı-Sumqayıt yolunda digər küçə və prospektlərə nisbətən maşınların hərəkətinin aktivliyi müşahidə olunur. Yanacaq doldurma məntəqələrində isə avtomobillər gözə dəymir.